daha yaxşı olur. İnteliziyi açırıq, deməli ne nədir? New Project yaradaq. Çünki bu professional editorlar daha yaxşı, NetBeans-də də var, NetBeans-də də daha yaxşıdır, amma biraz user interface-i köhnədir, fərqi yoxdur. Biz bunların hamısını əldən də düzəldə bilərik, amma bunlar bizə bir design pattern verir də, yəni design pattern-dən istifadə etmək daha yaxşı olar. İndi nə edirik? Gəlirəm, mən bir dənə, belə deyim də, proyekt yaradıram. Proyektimin adı olsun nə? OOP Static and nə? Public. Deməli, bu günləri statiklərlə public arasındakı fərqi izah edəcəm. Ümumiyyətlə, nədir, nə üçün istifadə olunur və s. və ilaxır. Okey? Tamam. Bu aşağıda nəsə yükləməlidir, yükləsin. Bilmem, bunu run eləyək. Görək, bu Hello World çıxardacaq mı? Deyim. Breakpoint yığışdırırıq. Setup SDK. Bəzi şeylər çatmır. Download. Bir dəqiqə alayım. Məndə şey dəyişmişdim. JDK Əlini delməm gözüm. 21 istəyir bir dəqiqə. Mən onu ümumiyyətləni 21 istədi, gəl onu da deyim. Mən burada proyekt yaradanda diqqət eləmədim. Deməli, burada bu proyektin adıdır. Bu proyektin ünvanıdır. Bu Git repository yaratmaq üçündür. Bu Maven, bu şeydi bunun paket menedjeridir. Yəni hansı sistemdən paket menedjer, build menedjer. Hansı sistemdən build eləyəcəyini deyir və burada JDK versiyası var. 21 ən sonuncudur. Amma mənim komputerimdə olan deyil bunlar budur. Və bu mənim komputerimdə var. Əgər bunu seçsəydim, heç nə yükləməyə ehtiyac olmayacaqdı. Rahat formada işləyəcəkdi. Aydındır, burada advanced settinglər var. Onlara lazım olsa dəyişə bilərik, amma demək olar ki, əksər halda bu advanced settinglərə toxunmuruq. Aydındır, okey. Burada başqa frameworklər də var Java-nın, amma ona ehtiyac yoxdur. İndi bu şey oldu. Demək olar ki, bitdi. Görək nə olacaq. Windows Air build eləsin. Okey, Hello World çıxdı. Görürsən? Aydın değil mi? Bütün SDK'nı falan yüklədi. Rahat formada işlədə bilərəm. İndi nə edirəm? Bir də run eləyək. Okey. Nədir? Problem yəqin ki, çox böyük. Mötərizələrin birinin artıq olmasındadır. Aha. Okey. Tamam. İşlədi. İndi nə edirik gəlir? Deməli, başlayaq. Nədən? Java'nın klaslarından fərz eləyək ki, mənim bir dənə klasım olsun. Bu elə bunun adına main class da deyə bilərik, fərqi yoxdur, amma mən qıraqda bir dənə machine class yaradacağam. Sağ klik eləyirəm bunun üstünə new. Buna Java class vururam. Adına buradan class file enum və s. seçə bilərəm. Mən class seçəcəm. Adına nə deyirik? Tutaq ki, car. Okay. Enter vururam. Car klası buraya əlavə olundu. Public klasdır və içərisində hal-hazırda heç nə yoxdur. Tamam mı? İndi mən bunun içərisində mənim göstərmək istədiyim nədir? Public və statik arasındakı fərqdir. Biz bundan əvvəl metodlar quranda nə etmişdik? İlk olaraq belə bir şey yazmışdıq da. Demişdik ki, yadıma gəlir metodlar dərsi. Static, void, Oy. tutaq ki, nə? Hər hansı bir info. Düzdür. Belə bir metod yazmışdıq. Görək bu statik metodun nə mənaya gəlir. Və yaxud da sonra belə yazdıq. Public void məsəl üçün test. Okey. Bunlar hansı mənaya gəlir və yaxud da bunun belə də ola bilər. Ümumiyyətlə, statiklə yaratmaq təkcə metodu yox. Statiklə biz eyni zamanda static int məsəl üçün ad. Okey. Və yaxud da public int soyad. İndi bu int olmalı deyil. String olmalı da. Ama olsun string yazıq. Yaxşı. String. Burada yazırıq string.
Tamam. Bunlar görə nə anlama gəlir, nə mənaya gəlir ümumiyyətlə bu string-di, integer-di, bunları bilirik. Void-di, bunları bilirik. Və public static-in detallı, yəni o indi biraz da indi deyəcəm, detallı izahı nə anlama gəlir? Bunları nə zaman biz public yazmalıyıq, nə zaman digər formada yazmalıyıq? Aydındır? Bunu belə iki yerə rahat formada görək. Deməli, nə edirəm? Burada bir dənə char klası yaradıram. Char klasının içərisinə property-lər əlavə eləyirəm. Property başlayaq public property-lərdən. Public-in ümumiyyətlə mənası nədir? Yəni Necə? açıq deməkdir. Ümumiyyətlə bunlar Açıq. modifier-lar adlanır və əsasən əl çatanlığı təmin etmək üçün istifadə olunur. İndi bunu biz OAP-in növbəti mövzularında daha detallı izah eləyəcəyik bu public-i. Amma əksər halda mən indi sənə statikin məqsədini göstərəcəm. Statik əslində çox qorxulu informasiya növüdür, dəyişən növüdür. Niyə qorxuludur onu deyim. Çünki RAM o qədər sürətli yükləyə bilir ki, sənin proqramın bir müddət sonra kompüterin çökür. Əgər doğru istifadə olunmayanda, bax demir ya istifadə eləmirik. Doğru istifadə olunmayanda. Tamam? Okey. Ben. İndi bir dənə yazıram. Public. Karın neyimi var? Neyim? Bərabərdir. Heç nə yazmır. String oy. String. Neyim? Bərabərdir. Nəsə default nəsə verək? Verməyək. Tamam. Bir dənə public dəyişən təyin elədim. Bir dənə də burada string dəyişən təyin elədim. Static dəyişən təyin elədim. Static string. Number. Maşının nömrəsi. Tamam. Sonra bir dənə burada başqa nə təyin eləyə bilərik? Rengi falan. Sesi. Public gəl belə eləyək. String color bunda default olaraq heç bir dəyəri olmaz. Tamam. Bir dəqiqə gəlirəm. Bir dəqiqə üzürlü say. Oldu mu? Devam eləyək. Ben. Neynədim? Mənim 3 tane, 2 tane data tipim var. Daha doğrusu 3 tane datam var. Biri public ile başlayır, biri static ile başlayır, biri string ile başlayır. Bir tane yeni metod yazacağım. Metodumun biri belə olsun. Deməli public void deməli get name. Bunun işi nədir? Name ekrana yazdırır sadəcə. Yəni south name yazırıq bura. Name 2 nöqtə plus name. Ona this nöqtə name də deyə bilər. Aydındır? Okey. Ben. Sonra nə edirəm? Sonra keçirəm. Okey. Növbəti static get number ama void yazmağı unutmuşam. Void bu da neyini south yukarıdan kopyalayıram. Getir batıram bura. Burada number deyirəm. Burada ne deyirəm? Number. Ya. Ve bir tane indi. Void. Get. Olur. Aha. Ve bunu da keçirəm. Buraya yazıram. Color. Color. Peki. Bu benim obyektimdir. Tamam. Sual yoktu ki buraya kadar. Her şey. İndi mən neynəmək istəyirəm? Gəlirəm burada, həmən obyektdən bir dənə, daha doğrusu bu mənim klasımdır, klasdan obyekt törədirəm. Yazıram bura, car tipində bir dənə H deyə və yaxud da C1 deyə bir dənə obyekt yaradıram. New car. Car. Gəl belə eləyək. Hadi.
Bunların her birine default değer verir. Sonra bu default değerleri sileriz. Burada ne yazıram? Yazıram name'i ne olsun? BM Ben number'ı ne olsun? Number'ı olsun. 10 10 BM gözü veya evet. bu formada 310. Böyle bir şey olsun. Sonra Kolay. Color'ı da olsun denen elbette ki asraç Ne? Kan. BMW alırsan son karar işte olmalı. Tamam. Okey. Keçdi növbəti etaba. Növbəti etabımız nədir? Mən bu elementi, karın elementlerini ekrana çağıracağım. Deməli, gəlirəm yazıram. İlk olarak bu formada. C1 nöqtə get Ba, neden başlayalım? Get name. Tamam. Okey. Run eliyorum. Neynir? Bir so, sound vermemişim. Print F. Print L lazım. Print F lazım. Bir dakika. Haradaydı? Harada, neyse. Print Aha eline de elen. Tamam. Name BMW. Okey. Problem yoktu ki. Ama. Gelirim C1 nokta Geçin get anlı. no, number yok. Color hala ki deyirəm. Get color. Tamam Run işte. edelim. Black. Okey. Hiçbir problem yoktu ki. Yoktu. İndi gelirim. Belə yazırım. C1 nokta get number. Ha, özü çıxartmır. Ama run elədim işlədi. Okey. Hal-hazırda xüsusi fərq görsən bir. Düzdür mü? Doğrudur. Evet. Ama burada bir dənə bir nüans var. Statik. Bunlar her ikisi eyni. Baxın, bu bununla public yazılanla bu default tipdədir düzdür ama bu özünü public kimi aparır da. Okey mi? Yani her yerden el satlandı çölden. Aydındır. Bu da el satlandı. Ama burada bir tane nüans var. Bunların arasında bir tane iyerarxik ardıcıllıq var. Ve bu iyerarxik ardıcıllıq değişenlere de təyin, təsir edir. Yani biz burada hal-hazırda kar diye bir değişen yarattık. Daha doğrusu C1 diye bir tane değişen yarattık. Kar tipinde oldu ve kardan obyekt yarattık ve obyektin bu inform metodlarını çağırdık. Düzdü. Doğrudur. Evet. Ama indi burada bir tane nüans olacak. Gör nədir bu nüans. Keçirəm aşağıya. Obyekti de alırım komedi. Bak belə bir şey yazıram. Kar. Bak klasın adını yazıram. Obyekt yaratmıram. Nöqtə. Bak belə eləyirəm. Kar nöqtə. Tak. Ve bu. S1'leri əvəz edirəm karnan. Deməli bunu. Kar. Yapıştırdım. Bak. Bu ikisi error verecek. Bu işleyecek. Obyekt yaratmama ihtiyaç duymadan. Bir tane fikir ver. Run. Bu ikisi error verdi. Blok alırım. Çünkü ikisi public tipledi. Bu ne olacak? İşleyecek. İşleyen hansıdır? Statik tipte olan. Statik. Number. Aydındır. Yeni bu ne demeli? Bu aynı şey. Tekse değişenler için yok. Property'ler için de geçerlidir. South. Bir tane C1'i yaradıram. C1'i yaradıram. C1'e deyirəm South. Belirləm hatta. Bunları çağırmadan birbaşa bunları çağırıram. Bak. Da buradaydı. Tamam. No. Bunu da buraya atıram aşağıya. Bunu da buradan atıram aşağıya. Yazıram S1 nokta. Sonra S2 nokta. S1 nokta. Sonra S1 nokta. Okey. Tamam. İndi ne inirim? Run eliyorum. Hiçbir problemsiz işleyecek. Ama bunun altında bir tane xətt çəkib.
Səxə səbəbin deyəcəm o səbəb xəttində. Aldım komentə. Aldım komentə. İndi eynisini götürüb bura atıram. Eynisini götürüb bura atıram. Bunlar error verir. Deməli, bax, bura yazıram. Car. Car. Və car. İkisi error verəcək. Hansı? Name ilə color. Niyə? Çünki public tipdədir hər ikisi. Okey, yuxarıya baxaq. Bəli. Ben de comment alıram. Number işleyecek mi? Baxaq. Bəli. Niye? Çünkü statik tipdədir. Okey. Demeli, statik tipte olan elementler, yani statik tipte olan elementler, obyekt yaradılması. Bir klas ne vaxt yaranır? Yani klasdan ne vaxt element törədilirsə, o vaxt klas yaranmış sayılır da. Düzdür. Doğrudur. Bəli. Bəli. Demeli, statik tipli elementler, obyekt yaradılmağa ehtiyac duymadan birbaşa klas adı vasitəsilə çağırılabilirlər. Necə ki, burada çağırılıblar. Bak, bir bu da ikinci. Tamam. Yani metodlar ve propertler. Obyekt yaratmadan da çağırılabilirlər. Ama ki, diğerleri public'di, private'di, default'di, protected'di. Bunlar çağırılması için obyekte ihtiyaç duyurlar. Birinci kayda bu. Okey. Statiklerin farkı nedir? Heç bir obyekt törədilmədən birbaşa klas adı vasitəsilə çağırılabilirlər. Tamam. O yazırıq biz Ama s.sqrt. O nedir? SQRT aslında bir statik tipli değişen şeydi, metoddu. Aydındır. Ona göre biz obyekt törətmədən işləyir o. Tamam. Okey. Okey. İndi keçək, bəs başqa nə fərqləri var bunların? Burada bu arada, onda buradan belə bir nəticə çıxır. Statik tipli obyektlər və metodlar və dəyişənlər, statik tipli metod və dəyişənlər necə bir rol oynayır proqramlaşdırmada? Bu birbaşa RAM-a yazılır və RAM-da saxlanılır. Ortaq bir dənə qutu var. Elə bir belə deyim də, burada indi biz S1, S2, S3 yaratsaq, onların hər biri üçün ortaq bir dənə dəyişən yaradılır. Onun da adına deyilir nə? Number. Yəni number'ın qiyməti birində dəyişəndə hamısına təsir edir. Bütün obyektlərə. Yəni mən burada S1 yaradım, S2 yaradım. Number'ın qiymətini birində dəyişəndə bütün obyektlərə təsir edir. Başa düşdün? Aydın mı? Ben. Okey. Çünki bu ortak hovuzdan istifadə edir de, yani ortak yaddaşdan istifadə edir statikler. Ona göre statikler de dinamiklerde şey, public private olan belə deyim de, lokal değişenlerde belə bir xüsusiyet var. Bu değişenler klasla iş bittikten sonra garbage collector onları silir. Ama statiklerde öyle değil. Statikler klasla işin belə deyim, bitenden sonra belə aktiv kalır ve bu da yersiz istifadelerde ve kontrolsüz istifadelerde programın yavaşmasına, kompüterin donmasına, programın crash olmasına, informasiyaların karışmasına sebep olabilir. Aydındır? Okey. Onda Bir onlar ancak en nesillerde. elden silir. Manuel olarak silirsen de Evet. eğer ihtiyacı olarsa. Ona göre maksimum derece zaten ihtiyacı olmasa da silmirseniz. Maksimum derecede de istifadesinden çalış, ehtiyatlı ol, kaç. Oldu mu? Tamam. Bir statik yazanda iki defa fikirleş. Okey. Bunun başka ne olabilir? Şimdi onu deyim sana. Bak. Demeli statik değişenler. Bak, bu public ve şey yazılanlar var. Hiç ne yazılmayanlar var. Bak. Ben buradan new açar sözünü vermeyince gider. Bunlar hiçbiri yaranmır. Bak, ne bu yaranır? Ne bu yaranır? Yani karşısında statik olmayan hiçbiri yaranmır. Aydındır. Yani yaranmır bilsen nedir? Yani çalışmır da, yani Sarılabilir. Evet. var olmur, mevcut olmur. Başa düştün? Aydın mı? Ama ki statikler yaranırlar, mevcut olurlar. Bu da özlüğünde böyle bir kayda getirir. Sen public'in içinde statikin içinde public çağırarken neye dikkat etmelisin? Aha. Public'in içinde statikin içinde public çağıranda neye dikkat etmelisin? Gel yoklaya. Ben bir tane public metodum var. Public metodumu çağırmak için benim bir obyekte ihtiyacım var. Doğrudur. Public metodu nasıl? Get name öz içerisinde this nokta neyi çağırır? Get statik ansıdır. Get Ne? number. Number'ı çağırır. Get number.
Neyim geldi mi? Bu arada dis yazılmır Əksəraldır. Burada dis yazmayacaq. Neyim? Çünki bu ortaqdır ya dis deyil. Neyim? Tamam. Okey. Ben eləyirəm. Hello. Aha, çağırmadım. S1 nokta ne? Get. Neydi? Neyim? Ben eləyəm. Nədir? BMW. Tamam. Haber önemli. BMW nədir? Digərdə nədir? Number. Və bir də number. Number nədir? Hansı tipdədir? Statik Statik. tipdədir. Düzdür. Bu hansı tipdədir? Public tipdədir. Deməli, Public. ben public-in içində statiki işlədə bilirəm. Hələ ki, heç bir problem yoxdur. Bu arada bunun başqa çağırılma üsulunu da göstərim sənə. Bu formada çağırıla bilir. Belə eləyərik. Bax. Bunu alıram komentə, bunu da alıram komentə. Birinci run eləyirəm. Run eləyəndə avtomatik olaraq təkcə BMW yazısı çıxdı. Çünki neyimi çağırdım. Amma mən bunu komentdən çıxardacağım. Buraya yazacağım. Car nokta. Klas adıyla çatıram. Fikir verirsən. Aydın. Okay. Okey. Klas Bəs niyə istifadə olunmadı məsələn? O da eyni adı. klas içinde. Deyəcəm. Deyəcəm. Okey mi? İşlədi mi? Tamam. Görürsün, bak burada neyim de çıxdı. Ha, indi belə eləyək. Keçək. Dis yazaq. Dis. Run eləyək. Sən işləməyəcək mi? İşləyəcək. Ama bir şey var. Bak, bayaq da burada eynisi. Bak, altından sarı xətt çəkdi. Gördün? Bayaq da burada belə bir şey sarı xətt çəkmişdi. Nədir onun adı? Number. Bak, burada da sarı xətt çəkmişdi. Deyir, əgər sən statik hər hansı bir element işlədəcəksənsə, onu daha yaxşı olar ki, bilavasitə klas adı ilə çağırasan, obyekt adı ilə yox. Çünki o deyir ki, bu obyektə özəl bir funksionallıq deyil, bu klasın özünə özəl bir funksionallıqdır. Yəni, bunda edilən dəyişikliklər bütün klaslara, yəni o klasdan törənən hər elementə təsir eləyir. Yəni, sən onu daha yaxşı olar ki, qarışdırmamaq üçün obyektdən yox, çünki mən S1 obyektindən çağırdım, axı, düzdür, klasdan çağırasan. Dis də nəyə referans verir? Obyektə referans vermir. Obyektə referans verir. Ona görə nə deyir? Deyir ki, sən onu bu formada, belə deyim də, kar formasında çağıranda daha düzgün olur. Yəni, obyektə referans alma deyir. Ya birbaşa çağır bu formada, ya da ki, neynə? Birbaşa şey, Nasıl obyektdən referans alma. Aydındır? Okey. Tamam. Okey. İndi neynədir? Bu nədir? Public-in içində statik statik tabi. çağırma. Ardıcıllığa görə heç bir problem çıxartmamalıdır. Gəldik çatdıq. Bəs statikin içində public-i çağırma. Statikin içində public-i çağıraq. This nokta avtomatik olaraq error deyir. Deyir ki, karın deyir. This diye bir konteksti yoktu. Niye kontenti yoktu? Niye? Der ki car statik olduğuna göre. Der this ha bu get number statik olduğuna göre nokta this deyip obyekte referans verebilmezsen. Niye? Sebebini bilirsen ne? Obyekte ona göre referans verebilmezsen ki bu publikler ne zaman işe düşür? Yani this ne zaman yaranır? Ondan bir obyek yarananda düzdü. Doğrudur mu? Statik ne zaman yaranır? Obyekt yaranmasa da zaten o statik yaranır. Yani elə bir böyük kardeş doğulduqdan sonra kiçik kardeşin adını deyə bilməz. Düzdür mü? Doğrudur. Çünkü hələ kiçik kardeş zaten doğulmuyor. Ama kiçik kardeş doğulan kimi bir möcüzə baş verirse böyük kardeşin adını deyə bilər de. Düzdür? Yani biri mövcud değil. Hal-hazırda bu dis deyir. Dis deyəndə o deyir ki, mən yarananda bu deyir. Bu mövcud olmayacaq. Yani bunun eyni şey, bak bunu da eləyəcəm. Bunu buradan kopyalayaq. Ataq bura. Deyir ki, mən yarananda error indi gör. Ha, error gör. Deyir, mən yarananda deyir. O get neyim? Mövcud olmayacaq. Mən heç bilmirəm o yaranacaq yoxsa yaranmayacaq. Başa düşünün. Çünki heç vaxtı biz obyekt yaratmaya bilərik. Düzdür. Obyekt yaratmadığımız üçün də nə baş verər? Heç bu publiklər yaranmaz. Aydındır? Okey. Bu təkcə public metodlar üçün deyil ya. Public property-lər üçün də keçərlidir. Aydınlı mı? Okey. Ona görə bu hissiyə mütləq diqqət etməyimiz lazımdır. Bu bizim nəyimiz?
statikler ve publikler arasındaki fərqimiz. Demek ki bir dənə dikkat eləməli olduğumuz mesele. Statik birbaşa klas yarananda yarandığına göre ne baş verir? İçerisinde publiki çağıra bilmir. Çünkü statik publikten qabaq yaranır. Statik publikten qabaq yarandığına göre ne olur? Deməli onun belə deyim de istifadəsi de şey olur. İstifadəsində dikkat etmək lazımdır ki içerisinde publik olmasın. Yani sonradan yaranacak element olmasın. Okey mi? Ama Bence. publikin içinde statiki çağırabilirsen çünkü zaten publik elementler yarananda statik elementler onun içinde artık yaranmıştı. Mevcudiydi. Okey? Tamam mı? Sual var mı Rayder Ali? Tamam. Sual yoktur. Statiklerin bir tane de kaprizli bir şeyin deyim sana. Yavaş yavaş yekunlaştıraq. Cəbel eləyək. Bir tane element. Burada constructor koyuram bir tane. Constructor. Car. Tamam. Soğut. New car. New car. Tamam. Run edeyim. Hiç daha çıkmayacak ama indi bir tane buradan new car. S1. Okey. Bir tane de şey yaradıram burada. 3 tane element yaratacağım. S2 ve S3. Run. Bura bak. Hadi. 3 tane kar yarandı. Düzdü. İndi belə bir sənə məsələ verirəm. Fərz edək ki, mən neçə dənə ekranda kar yaratmışamsa onu mənə tapan bir proqram düzəldək. Tamam? Görək neçədən maşınım var. S1 bir maşındı, S2 ikinci maşındı, S3 üçüncü maşındı. Düzdür. Bunun üçün biz istifadə edirik ortaq dəyişəndən. Ortaq bunların hamısı üçün ortaq olan dəyişən və metodlar hansıdır? Problem. Ne? Başa düşmedim ne demek Bunların istiyorsun. her biri için. Bak, üçü için de ortak olan dəyişən hansıdır? Ka. Yok. S'ler. Bak, burada ben belirledim. Bunların sayını tapmak için böyle bir şey yazıram. Yazıram public demeli int count. Beraber de sıfırdan. Tamam. Her defa yeni kar yarananda count'un sayını artırıram. Tamam. Okey. Okey mi? Ve burada bir tane de element veririm. Count'un sayını artırıp ekrana verdirir burada. Burada da bir tane belirleyirik. Metot yazıram. Bu metot da olsun public void get count. Okey. Ve neyini? Salt. Count. 2 nokta plus. Ne? Count. Okey mi? İndice belirleyelim. Bak keçirəm bura. Sıfırdan başlayıp da düzdü. Bak. S1 public olduğuna göre de düzdü. Get count. Enisini kopyalayıram S2 ve S3 için. Run eləyirəm. Bir tane bak hala. Count bir gösterir her birinde. Düzdü. Ama aslında ben neçen maşınım var? Üç. 3 tane düzdü. Ben bunları saymak için ya şöyle bir de metod koymalıyım. Yani count'u buraya getirmeliyim. Düzdü. Ama böyle olanda da her defa gerek yeni kar yaradığından sonra o count'u bir vaat artırma. Ama böyle daha yakışı değil. Constructor'ın içinde her defa yarananda öz otomatik artırır. Daha yakışı değil. Yani. Yaxşı düzdü. Ben onda gelirim. Count'u public olmaktan çıxardıram. Yazıram. Static count. Okey. Static count dedim. Bəs indi nə baş verəcək? Bax hələli. Run. Count 3. Nə baş verdi? Bir dəfəlik anaxronizm götürdüm. Anaxronizm Çünki götür. Niyə? Çünki
Klası üçün, kar üçün ortak yaradılır baxı bu kaun. Yəni Hə. kardan törənən bütün elementler onu görür. Eyni yerden görür. Yəni RAM'da gedib eyni yerde oturub. Elə bir RAM'da gedib burada oturub. Bak burada, bak statik olan, public name olanlar her biri hipde oturub. Okey? Hip yaddaşda oturub. Yəni bunların ayrı-ayrılıqda, belə deyim, öz yaddaşları var. Hər dəfə S1 üçün yazılan da bura gəlir, yaddaş oturur, yazılır. S2 üçün bura gəlir, S3 üçün bura gəlir. Bunların bir-biriyle heç bir toxunacağı yoxdur. Tamam? Amma statiklər gəlir, stack yaddaşda oturur. Yəni bu nə deməkdir? Sən hər hansı bir elementi dəyişəndə avtomatik olaraq nə baş verir? O gedir eyni yerdə. Dəyişir. Eyni yerdə dəyişəcəyi üçün S1 yarananda bu sıfırın üstünə bir gəl eləyir 2. S2 yarananda sıfırın üstünə, birin üstünə bir gəl eləyir. Daha sıfırın üstünə bir gəl eləyir 1. Sıfırın, birin üstünə bir gəl eləyir 2. Sonra S3 yarananda da 2'nin üstünə 3 gəlir eləyir. Daha doğrusu 2'nin üstünə bir gəl Bir eləyir. yani. Aydındır. Ona görə nəticə 3 çıxır. Amma belə bir şey var. Adətən belə bir düzdür, məcburiyyət deyil amma qaydadır. Deyir əgər sən statiki ekrana verəcəksənsə, statik dəyişəndən əməliyyat aparacaqsansa, onun metodu da statik olmalıdır. Tamam. Bəs deyir, metodu statik olan doji nə baş verir? Burada bax sıra altından xətt seçdi. Deyir sən onu daha Karnet yaxşı olar ki, car nöqtə get şey deyəsən, yəni obyektdən çağırmayasan. Belə olanda da sənə count'u 3 göstərmiş olur. Aydındır mı? benim dedim. Public'le statik arasında. Esas public demeyeyim bura. Esas statik ve public arasında. Yani statik ve diğerler arasındaki esas farkı bildin mi? Ben. Bu sual var. Yok, tamam. Okay. Ben bu gün ne diyeceğim bu kadar. Bence kifayetdir. Evde neydi sen Ali? Evde o belə bir şey eləyirsən. İki tane özünden obyekt yaradırsan farkı yoktu. İstediğin obyekt olabilir. Bu obyektin içerisinde bu statik metodları yazıp test edersen, öğrenirsen ve public metodları yazıp test edip öğrenirsen. Oldu mu? Özün için de yani. Evet, özün için. Okey. Yani Yavaş siz bir soru. istediğiniz için mesela içinde. Ben istedim ki ama daha detaylı yazıp yoklasın. Mesela array'ler yazmaya çalış bunun içine, string'ler yazmaya çalış vesaire. Oldu? Hayır. Böyle. Sual var mı? Hayır. Olsa WhatsApp'tan Sual yok. göndereceğim. Aha, olsa sorur, şu yoktursa yekunlaştıra. Oldu mu? Oldu. Tamam. Oldu Ali. Helalik. Sağ ol. Hayır, sağ ol. Çok sağ ol.